Mağazadan icazəsiz su içən şəxsi zəncirləyən market sahibi Rahib Lətifov həbs edilib. Xəbər veririk ki, paytaxtın Sabunçu rayonunda yaşayan ruhi əsəb xəstəliyindən əziyyət çəkən 43 yaşlı şəxsi marketdən bir şüşə qazlı su icazəsiz içdiyinə görə zəncirləyən həmin marketin sahibi Rahib Lətifov polis əməkdaşları tərəfindən müəyyən edilərək saxlanılıb. O, məhkəmənin qərarı ilə inzibati qaydada 30 sutka həbs olunub. Rahib Lətifov əməlindən peşman olduğunu bildirib. Lətifov Rahib Ramizoğlu, 28 yanvar, gecə tükanmaları girdiyi üçün onu tutub zincirindən bağlamışam. Əməlimə görə peşmanam, hal-hazırda cəzasını çəkirəm.